Seçə bilməmişəm yaxşını pisdən, gözüm görə-görə körmüşəm demək. Qədrimi bilməyən nanəciflərin havayı qulluğunda durmuşam demək. Görmüşəm yıxılır əl uzatmışam, ehtiyacı olub pul uzatmışam. Alçağın birinə gül uzatmışam, gülün də qəlbini qırmışam demək. Afiq, yaxşılığın axırı yoxdur. Çörək itirməkdən ağrı yoxdur. Xamır yeyənlərin fağrı yoxdur. Havayı özümü yormuşam demək. Havayı özümü yormuşam demək.